Qarabağdakı şanlı zəfərimizin ardınca bölgə sabitliyi təmin etmək üçün müvəqqəti yerləşən Rusiya sülh məramları ötən müddət ərzində daha çox təxribatçı addımlarla yadda qalıb. Əsas vəzifələrdən biri erməni silahlarının bölgədən çıxarılması olsa da, nəinki buna nail olub. Əksinə, separatçıların mənfur əməllərinə göz yumublar. Həmçinin Qarabağın müxtəlif yerlərində xoşagəlməz abidələrin, hətta faşist ideologiyasının təbliğatçısı Qaragin Nijdənin büstünün açılışında da birbaşa iştirak ediblər. İndi isə erməni həyat yoldaşının diktəsi ilə çirkin işlərlə məşğul olan, vaxtilə Nobel sülh mükafatına layiq görülsə də, hidrogen bombasının və Miatsum anlayışının yaradıcılarından olan siyasətçi Andrey Saxarovun abidəsinin açılışına qatılıblar. Saxarovun Moskvadan Xankəndiyə gətirilən heykəlinin üstündə isə cəsarətli olun ermənilər. İşiniz haqq işidir sözləri həkk edilib. Sülh məramlıların rəhbərliyi ya da təşəbbüsü ilə Qarabağ ərazisinin işğaldan azad olunmuş ərazilərdə, yəni təxribatların həyata keçirilməsi ilk dəfə deyil və sonuncu olacağını da düşünmürəm. Çünki nəzərə alsaq ki, son günlərdə sülh danışıqları ilə bağlı kifayət qədər uğurlu nəticələr əldə olunub və aparılan danışıqların artıq əməli addımlarla müşahidə olunduğunu görürük. Bu Saxarovun Xankəndi ərazisində heykəlinin açılması və o sülh məramlarının iştirakı kifayət qədər neqativ və bəd niyyət nümayiş etdirən və mesaj xarakterli addım. Və düşünürəm ki, əslində bunun arxasında Qarabağ ərazisində erməni əhali ilə Azərbaycanlılar arasında, yəni aparılacaq sülh danışıqlarının nəticəsində inteqrasiya prosesinin başlanılmasının gecikdirilməsi hədəflənilir və bu da təbii ki, ümumi prosesin uzadılmasına hədəflənmiş və son nəticədə sülh müqaviləsinə nail olunmasına mane olmaq istiqamətində atılan addımlardır. Amma istənilən halda istəyir hər hansısa bir təxribat xarakterli addımlar atılsın ya da hər hansısa bir formada sülh məramlarının iştirakı ilə belə tədbirlər keçirilsin. Düşünmürəm ki, bunlar ümumi prosesə təsir etsin. Çünki nəzərə alsaq ki, Azərbaycan Respublikası kifayət qədər təmkinli və eyni zamanda qətiyyətli mövqeyi nümayiş etdirir və bütün bu təxribat xarakterli addımları hesablanmış qarşı cavabları və reaksiyaları da mütləq olacaqdır. Amma bugünkü gün üçün atılan bu addımlar heç də sülh məramlıların və ümumiyyətlə sülh məramlı missiyanın əsas mahiyyətinə və onun həyata keçirməli olduğu məsuliyyətli addımlara uyğun gəlmir və düşünürəm ki, buna sadəcə Azərbaycan Respublikası deyil, eyni zamanda beynəlxalq ictimaiyyət də reaksiya verməlidir. Artıq Rusiya sülh məramlıları Qarabağ ərazisində iki etnik qrup arasında inteqrasiya prosesinin sürətləndirilməsinin tam əksin olaraq bu prosesdə mane olmaq istiqamətli təxribat xarakterli addımlara davam etdirir. Ekspertlər hesab edirlər ki, sülh məramlar ermənilərin Qarabağdakı özbaşınalıqlarına göz yummaqla, hətta onların müəyyən mənada dəstək verməklə, əslində öz fəaliyyətlərinə zidd addım atırlar. Heykəl qoyma vərdişi də bunun bir hissəsidir. Əslində isə bu addım heç də təsadüfi deyil, arxasında daha məkirli məqsədlər durur. Sülh məramların əlaqələrin normallaşma prosesindəki yanaşmasının nə dərəcədə yanlış olduğunu göstərir. Nijdi Qaragin kimi bir terrorçuya, faşist liderinə, rəhbərinə heykəl açılması təbii ki, Ermənistan-Azərbaycan münasibətlərini pozan bir məqamlardan idi. Bu gün də Andrey Saxarovun heykəl açılması da eyni mahiyyətdəndir. Bu bir daha ermənilərin əsl üzünü göstərir. Təbii ki, nəzərə alsaq ki, Brüssel formatı uğurla davam edir və bu format bəzi qüvvələri konkret desək, Rusiyanın müəyyən mənada narahat edir. Çünki Brüsselin yanaşılması konstruktivdir və biz son hadisələrdən də görürük ki, Azərbaycan Ermənistan arasında münasibətlər normallaşmaya doğru davam edir. Və bu prosesin davam etdiyi bir zamanda belə bir addım atılması aydın məsələdir ki, təxribatdır və bu təxribatın da hesab edilən qarşısı məhz vaxtı ilə Nijdi Qaragin heykəlinə edildiyi kimi qarşısı alınacaq. Qarabağda sülh məramlarının göz yumduğu, hətta bəzən iştirakçısı olduğu təxribatlar onların missiyası ilə bağlı məsələni bir daha aktuallaşdırır. Sülh məramlar öz vəzifələrinin ağırlığını layiqincə daşımalı və Azərbaycanın əzəli torpaqlarında heç bir qanunsuzluğa yol verməməlidirlər. Aşıq Şükərim, Elçin Əsəd, Yeni Gündəlik bilgi paylaşımı üçün.